Sağlamlıq imkanları məhdud uşaq və gənclərin reabilitasiya və cəmiyyətə inteqrasiyası ildən ilə genişlənir. Bu fikirlər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təşkilatçılığı ilə keçirilən Bahar Sevincləri adlı sərgi və konsert proqramında səsləndirilib. Tədbirdə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev və Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva iştirak ediblər. Qeyd edilib ki, sərgi Nazirliyin sosial müəssisələrinin sakinlərinin əsasən də sağlamlıq imkanları məhdud uşaq və gənclərin əl işlərindən ibarətdir. Nazirlik tərəfindən son bir il ərzində artıq üçüncü dəfədir ki, bu cür tədbir təşkil edilir. Sərgi ilə tanışlıqdan sonra inklüziv teatr və yaradıcılıq birlikləri öz bacarıqlarını nümayiş etdiriblər. Azərbaycanın sosial siyasətinin əsas istiqamətlərindən biri də məhz əhatə dairəsinin geniş olmasıdır və bu əhatəlilik, dayanıqlıq tələb edir ki, inklüziv cəmiyyət mesajını biz hər zaman vətəndaşlarımıza verək. Hər bir burada göstərilən sənət nümunəsi həqiqətən də böyük əmək, zəhmət və bacarıq hesabına meydana çıxır. Göstərilən nümunələr, rəqslər, mahnılar bir daha sübut edir ki, sağlamlıq imkanı məhdud uşaqlarımız heç də digər gənclərimizdən, uşaqlarımızdan geri qalmırlar. Əksinə bir çox istiqamətlərdə onları üstələyirlər.